Hele çok genç yaşlarında, konservatoryada okuyarken talebe Fikret Emirov, diğer hemkarlarla birlikte dahi müellimi Üzeyir Hacıbəyov'u bu cür ürekten alkışlayırken de aklını bile getirmezdi ki vah gelecek, onun özünü de sahnede bak böylece heraretle alkışlayacaklar. Onun muğammayasından yoğrulmuş esrarengiz musiqisi az bir zaman içerisinde xalqımızın mənəvi varlığının ayrılmaz tərkib hissəsinə çevriləcək. Milli ruhumuzun ən parlaq təzahürlərindən biri kimi dünyanı qarış-qarış gəzəcək, ecazkar musiqi dili ilə bütün dünyaya Azərbaycan kimliyini anladacaq. 1950-ci illərin sonu. Amerika Birləşmiş Ştatları. Məşhur dirijor Leopold Stokowski, Fikret Əmirovun Şur və Kürdovşarı simfonik muğamlarını artıq Amerikalılara tanıda və sevdirə bilmişdi. Təsadüf deyil ki, 1959-cu ildə ilk dəfə Amerikaya göndərilən SSRİ bəstəkarları arasında Azərbaycanlı bəstəkar Fikret Əmirov da vardı. Dmitri Şostakoviç, Tixon Xrenikov, Dmitri Kabalevski kimi böyük sənətkarlarla təmsil olunan və cəmi 6 nəfərdən ibarət bu nümayəndə heyətinin ən gənc üzvü Fikret Əmirov idi. Əsərlərinin geniş şöhrəti Əmirovu özü yazdığı kimi dünyanın harasında olursa olsun xəyalən daim geriyə bu musiqinin mayasının yoğrulduğu kökə, başlanğıca qaytarırdı. Kök isə Azərbaycanın qədim Qarabağ torpağı, onun füsunkar musiqi beşiyi Şuşadan başlayır. Fikret Əmirovun atası məşhur tarzən və xanəndə Məşədi Cəmil Əmirov nəinki tarda, həbələ kanon, ud və piyanoda gözəl çalırdı. 1907-ci ildə o 32 yaşındaykən Şuşadan Gəncəyə köçmüşdü. Sonradan İstanbulda musiqi savada alan Məşədi Cəmil bəzi muğamları notasına köçürmüş, hətta Seyfül Mülük adlı muğam operası da bəstələmişdi. Atam Fikret anadan olanda böyük qonaqlıq edirdi Gəncədə bizim evimizə. Seyid Şunski, Zülfü Adgözalov, Musa Şunski, bütün xanəndələr bizə gəlirdilər. Çünki Məşə Cəmilin oğlu olub, böyük qonaqlıq oldu. O özü də istəyirdi ki, atam o skripka çalsın. Amma bu o uşaq vaxtı səsi olduğu üçün atam ona ağ çərkeska tikdirmişdi. Elə o çərkeska ilə məktəbdə həmişə oxuyurdu. Özü də oxuyurdu, bacım da oxuyurdu. Əlinə məktəbi tutardı. Sonra tutarandan sonra da evdə bizə böyüyüydü. Özü də getdi, atam düzəldən məktəbdə tar çalırdı. Fikret Əmirov ilk musiqi təhsilini məhz atası Məşədi Cəmil Əmirovun 1923-cü ildə açdığı və bugün onun dahi oğlunun adını daşıyan bir sayılı Gəncə Musiqi Məktəbində alıb. Bu evdə isə Əmirovun uşaqlıq illəri keçib. Balaca Fikrətin ilkin musiqi duyumu da burada atasının muğam məclisinə toplaşan məşhur xanəndələrdən eşitdiyi füsunkar xalq mahnıları və muğamlar əsasında formalaşıb. Təəssüf ki, oğlunun böyük uğurlarını öz gözləri ilə görmək, bu uğurlara sevinmək Məşədi Cəmilə qismət olmayıb. Balaca Fikret atasını 6 yaşındaykən itirib. 1938-ci ildə məhz Bülbülün təkidi ilə anası Fikrəti Bakıya Üzeyir bəyin yanına aparıb. Bakıya gələndə bu tarix dərsini çox xoşladığı üçün istəyirdi bu girsin, oxusun, müəllimlər institutunda, universitetdə oxusun tarix dərsində. Ancaq anam ona razı olmadı, çünki atamın arzusu idi, onu apardı. Bülbüllə zəhləşdilər, apardılar Üzeyir bəyin yanına. Üzeyir bəyin yanında Üzeyir dedi ki, bu Məşə Cəmilin yadigarı sənin atan arzulayırdı ki, sən musiqi yolu ilə gedərsən, sən mütləq bu yolla getməlisən, o tarix fakültəsini yadından çıxart. Elə Üzeyir bəyin sözü ilə çox da narahat olurdu Üzeyir bəy, tez-tez onun halına qalırdı, zəng eləyirdi, çağırırdı yanına, söhbət eləyirdi. Və
Fikret Amirov, Üzeyir Bey'le Bülbül'ün ona daim kaygı gösterdiklerini, onun bir senetkar kimi pühteleşmesinde evetsiz rol oynadıklarını hemşe hususi vurgulayardı. Gururla biz hamımız Üzeyir Mektebinden çıkmışız deyirdi. İkinci Dünya Muharebesi Fikret Amirov'un da talihinden yan keçmir. O konservatoriyada təhsilini yarımçıq koyup uzaq Voroniş cəbhəsinə yollanır. Döyüşlərin birində ağır kontuziyaya məruz qalır. Mürəkkəb cərrahiyyə əməliyyatından sonra müalicə olunub 1943-cü ildə ordudan tərxiz edilərək Bakıya qayıdır. Müharibə illərinin dəhşəti, yaxın dostların itkisi, şəraitsizlik və maddi sıxıntılar onu əsas işindən musiqi bəstələməkdən usandırmır. Konservatoriyada təhsilini daha həvəslə davam etdirir. İxtisas müəllimi Profesör Boris Zeydmanın söylədiyinə görə, o dövrdə Fikrət Əmirovun işləmək, yaratmaq həvəsi həqiqətən heyrətamiz olub. Ağır müharibə illərində möhkəm bir dostluğun da təməli qoyulur. Maestro Niyazi və Fikrət Əmirovun sıx yaradıcılıq ünsiyyəti məhz bu illərdən başlanır. Əmirov musiqisinin milli ruhunu, onun özünə məxsusluğunu dərindən duyan Niyazi, bu musiqinin ən gözəl təfsirçisi, yorulmaz təbliğatçısı olmuşdur. Maraqlıdır, ömrü boyu müəllimlərinə dərin minnətdarlıq hissi bəsləyən Əmirovun özü heç vaxt müəllimlik eləməyib. Onun bütün həyatı yaradıcılıq axtarışlarında, öz həmkarları arasında keçib. Ömrünün böyük bir qismi uzun illər idarə heyətinin katibi işlədiyi Azərbaycan Bəstəkarlar İttifaqı ilə bağlı olub. Həmkarları ilə yaxın ünsiyyət və yaradıcılıq rəqabəti yeni ideyalar, yeni planlar doğururdu. Musiqisinin ona gətirdiyi böyük şöhrəti isə Əmirovu bu işə daha da ruhlandırırdı. Harici həmkarları onu Azərbaycan musiqisinin möcüzəsi adlandırırdı. Dmitri Şostakoviç Əmirov yaradıcılığının ilə belə səciyyələndirmişdi. Əmirov nəhəng melodik istedada malikdir. Melodiya onun musiqisinin qəlbidir. 1971-ci ildə Əmirov özünün yeni Gülüstan Bayat-ı Şiraz simfonik muğamını tamamlayır. Bu əsəri Şur və Kürdovşarının yarandığı vaxtdan düz 23 illik zaman məsafəsi ayırır. Bu fakt zənnimizcə bəstəkarın başqa bir mühüm xüsusiyyətini, özünə qarşı son dərəcə tələbkar olmasını nümayiş etdirir. ...1973-cü ildə Moskvada keçirilən 7-ci Beynəlxalq Musiqi Kongresində məşhur dirijor Gennadi Rajesminskinin idarəsi ilə ilk dəfə ifa olunan Gülüstan Bayat-ı Şiraz böyük marağa səbəb oldu.
Əsər şərq mədəniyyətinə, şərq poeziyasına məftunluğun bariz təcəssümü idi. Bu dəfə bəstəkara böyük fars şairləri, Sədi və Hafizin şeir dünyası ilhamlandırmışdı. Sədinin məşhur Gülüstanı, muğamın adı ilə yanaşı onun ruhuna hopmuşdu. Bəstəkar əvvəlki muğamlardan fərqli olaraq, burada simfonik partiyaya qadın səsini də daxil etmiş, muğam melodiyasını bir az da qabartmağa nail olmuşdu. Gülüstan Bayatı Şiraz simfonik muğamının ilk dirijoru, görkəmli sənətkar Gennadi Rajdestvinski ilə Əmirovu köhnə dostluq telləri birləşdirirdi. Vaxtı ilə gənc Əmirovun bir sıra əsərlərinin ilk ifaçısı, Rajdestvinskinin atası, uzun illər Bakıda çalışmış məşhur dirijor Nikolay Pavloviç Anosov olub. Əmirovun arxivində Nizami simfoniyasının maraqlı bir nüsxəsi var. Həmin nüsxə üzərində Anosov dirijor qeydləri aparıb. Tale ilə gətirdi ki, bu ailə ilə dostluq ənənəyə çevrildi. 1964-cü ildə Nizami simfoniyasının yeni redaksiyasını və Gülüstan Bayatı Şiraz simfonik muğamını dinləyicilərə ilk dəfə Gennadi Rajdestvinski təqdim etdi. Fikrət Əmirovun ömür tarixçəsinə nəzər salanda adama elə gəlir ki, onun həyatı bir an belə musiqisiz, yaradıcılıqsız ötüşməyib. Bəstəkarın oğlu Cəmil Əmirov hatırlayır ki, onun üçün musiqi həmişə birinci yerdəydi və bizim ailədə də hər şey musiqiyə tabi edilmişdi. Anam Ayda xanım həyatını bütünlüklə atama həsr etmişdi. Mən hətta deyərdim ki, o olmasaydı atamın bir çox əsərləri də yaranmazdı. Hər səhərimiz atamın çaldığı musiqi sədaları altında açılırdı. Bəstəkarın övladları da sanki onun musiqi həyatının bir parçası idi. Təsadüfi deyil ki, Əmirov ortancıl qızına özünün eyni adlı məşhur operasının baş qəhrəmanı Sevilin adını qoymuşdu. Mübaliğəsiz demək olar ki, məhz Əmirov musiqisi 20-ci əsrdə şərq musiqi təfəkkürünə, Şərq alət və janrlarına hədsiz maraq və nüfuz qazandırılmasında mühüm, bəlkə də başlıca rol oynayıb. Fikrət Əmirov yaxın ünsiyyətdə olduğu böyük türk şairi Nazim Hikmətin bir fikrini vurgulamağı çox sevərdi. Əzizim, mən Avropaya heyranam, lakin fəxr edirəm ki, şərqin oğluyum. Türk, ərəb, fars mədəniyyətinə hədsiz marağı sayəsində dahiyanə əsərlər yaradan Əmirov, həqiqətən də əsl şərq düşüncə və məfkurəsinə malik bir şəxsiyyət olub. Bu əsərdə şərq ekzotik aləm kimi deyil, zəngin mənəvi sərvətlərə, güclü cazibə qüvvəsinə malik gözəllik daşıyıcısı kimi üzə çıxır. Ən başlıca bədii kəşfi olan simfonik muğamları, bir sıra qərb mütəxəssislərinə Əmirovu yeni şərq simfonizminin yaradıcısı kimi yüksək qiymətləndirməyə əsas vermişdi. Fikrət Əmirovu daim xalq sənətkarlarının əhatəsində görmək olardı. Ustad Tarzən Bəhram Mənsurov Gülüstan Bayatı Şiraz simfonik muğamının yaranmasında bəstəkarın ən yaxın köməkçisi oldu.
Fikret Əmirov dünyanın çox ölkəsini gəzmişdi. Hər yerdə də öz millətini, xalqını ləyaqətlə təmsil etmişdi. Onun nəinki musiqisi, ha belə maraqlı çıxış və məruzələri, çoxsaylı məqalələri qiymətli fikirlərlə diqqəti cəlb edirdi. Bəstəkarı şərq musiqisinin keçmişi və gələcək inkişaf yolları çox düşündürdü. Bu səbəbdən onun rəngarəng xarici səfərlər coğrafiyasında şərq ölkələrinin üstünlük təşkil etməsi heç də təsadüfi deyildi. Dəfələrlə İraq, Türkiyə, İran, Mərakeş, Misir, Suriye, Nepal və Hindistanda olmuş və bu ölkələrin musiqiçiləri, ifaçıları, sənətkarları ilə səmimi dostluq əlaqələri yaratmışdı. Böyük Türk bəstəkarı Adnan Saygun, İraqın görkəmli musiqi xadimi Mahir Uçalan, Munir Bəşir, məşhur İran dirijoru və bəstəkarı Heşmet Səncəri, alim və jurnalist Sinan Səid, Mərakeş bəstəkarları İdris Şəradi və Əbdürrəhman Fənişi ilə yazışmalar, görüşlər bəstəkarın dolğun həyatının vacib və zəruri bir hissəsi isədir. Bütün bunlar onun iş dünyasında silinməz izlər qoyur, yaradıcılığını qidalandırır, unudulmaz, xoş xatirələrə çevrilirdi. Sir deyil ki, Fikrət Əmirov yaşadığı Sovet dövrünün bütün ən yüksək mükafatları altına layiq görülür. SSR-i xalq artisti, sosialist əməyi qəhrəmanı, SSR-i və Respublika dövlət mükafatları laureatı, bu siyahını xeyli uzatmaq da olar. Lakin bəstəkara ən başlıca mükafatı, hər şeyi öz süzgəcindən keçirilən ulu zaman özü verib. Əmirov musiqisi onun sınağından böyük ləyaqət və şərəflə çıxıb. İllər ötür bir-birindən maraqlı və yadda qalan əsərlərin sayı çoxalırdı. Bəstəkarın şərqə vurğunluğu onun bu sirli və cazibədar aləmi iri miqyaslı baletdə əks etdirmək istəyini daha da gücləndirirdi. Şur simfonik muğamı və Nəsimi dastanı vokal xoreografi poemasının səhnə təcrübəsi nəhayət onu əsrarəngiz min bir gecə nağılları əsasında eyni adlı balet yazmağa ruhlandırdı. Gecənin hər yeni tamaşası möhtəşəm bayram əhval ruhiyyəsi ilə qarşılanırdı. Baletin Moskvada Kremlin Qurultaylar Sarayında nümayişi böyük mədəniyyət hadisəsinə çevrildi. Mətbuat bu baleti yeni yüksək zirvə, parlaq şərq nağılı adlandırdı. Şəhrizadın əfsanəvi nağılları musiqi və rəqsin dili ilə yeni, dolğun və ədəbi bir həyata qədəm qoydu. Tezliklə balet keçmiş Sovetlər ölkəsinin ən yüksək mükafatlarından birinə, SSR dövlət mükafatına layiq görüldü.
Son əsərinin müvəffəqiyyəti bəstəkarı yeni balet üzərində işləməyə ruhlandırmamışdı. Nizami baleti üzərində iş çox sürətlə gedirdi. Bəstəkar artıq baletin klavirini də bitirmişdi. Amma ömür vəfasız çıxdı. Dahi bəstəkarın həyatdan qəflətən köçməsi bütün musiqi sevərlər üçün çox gözlənilməz oldu.